Özüm tələbəyəm, part-time işləmək üçün, yəni universitetdən sonra çıxıb işləmək üçün. Aldıq adına boş olanda işləmək üçün. Ən maraqlı hadisə o idi ki, bir dəfə müştəriyə sifarişə hasardan vermişəm. Yəni müştəri hasara çıxıb, mən də hasara çıxıb, yəni bariyə elə vermişəm. Həmin müştərinin özü də yəni evdə yəni qapı kilitli olduğuna görə, qapını aça bilmədiyinə görə hasardan vermişəm. Bu işin yəni çətinlikləri ondan ibarətdir ki, yəni yağışda, qarda, soyuqda işləməkdir. Yəni iki təkər üzərində, yəni soyuqda ən böyük çətinlik məncə soyuqdur, bir də yağışdır. Bir də qarşımıza çıxan yəni yol hərəkət qaydalarını bilməyən yəni maşınlardır. Tələbə olduğum üçün mən hal-hazırda yəni Gəncə ərazisində yəni part-time bir iş olmadığına görə hal-hazırda bu iş mənim üçün mükəmməldir. Gəncədə aksiyaya dəstək olundu. Haradasa 1-2 gün dəstək olundu. Aksiya yəni keçirilirsə də yəni qiymətlərə heç bir təsir olmadı. Təxmini hal-hazırda 60-a yaxın kuryer var. Sadəcə bunların 20-si 30-u yəni fəaliyyət göstərir. Əgər yəni hansı şirkətə gələcəklərsə, ilk öncə onun qiymətləri ilə maraqlansınlar. Məsələn, bir neçə müxtəlif yəni şirkətlər var. Fərqli-fərqli müxtəlif yəni qiymətləri verir. Yəni mən tövsiyə edərdim ki, ən yüksək qiymətə olan yəni onu da işləsinlər. Bir də sifariş gəldi.